Allah'ın salamı olsun Əziz Peyğəmbərə və onun pak əhli beytinə. Sizə baxıb insan yer üzündə cənnət əhlini görür. Sizin fitvizdən hamımızın nur yağır. Sizlərin inşallah ki qalib olaraq bu torpaqları azad edəcəksiniz. Bir neçə dualar eləyək. Allahım xalqımızı tezliklə qələbə çalmasını nəsib eylə. Amin. Allahım şəhidlərimizin məqamını daha da ali eylə. Amin. Onları Kərbəla şəhidləri ilə məşhur eylə. Amin. Yaralılarımızın sağalmasını nəsib eylə. Amin. Bu balaları inşallah qazi kimi torpaqlarını azad eləmiş halda öz evlərinə inşallah azadə ruhiyyəsində qayıtmalarını tezliklə azad edib qayıtmalarını nəsib eylə. Amin. İnşallah bütün dünyada Allah tezliklə bütün müsəlman torpaqlarının azadlığını nəsib eləsin. Başda da Qarabağımın azadlığını, Qarabağımızın azadlığını nəsib eləsin inşallah. Amin. İnşallah bütün burada olan əzizlərin ruhiyyəsi Hazreti Əbəlfəz ağanın ruhiyyəsi kimi ali və şücaətli olsun. Nizam, intizam, biyaq qardaş da buyurdu. Ordu yani nizam, intizam. Əxlaq, mənəviyyat, bunun da başında nizam, intizam. Nizam, intizam olmasa biz qalib gəlməyəcək. Sizin də hamınızın bir nömrəli vəzifəsiniz nizam, intizama riayət eləmək. Əxlaqla və şücaətlə inşallah bu torpaqlar azad olacaq. Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına salavat. Allahümə salli alə Muhammed, Ali Muhammed.